Bütün məsələləri ordumuza da yükləməməliyik. Ordumuz öz işini görüb və görəcək. Biraz diplomatiyamız da fəallaşmalıdır. Biraz vətəndaş cəmiyyətimiz də fəallaşmalıdır. Nəyə nəzərdə tuturam? Bax, biz keçən dəfə deyəsən sizlə müzakirə etdik də bu erməni mənşəli rusiyalı milyardır. Bax, gəlib indi təxribatlarla məşğuldur. Bizə yeni-yeni problemlər yaradır. Gedir Fransa, indi Amerikaya da yəqin gedəcək. Əlaqələrindən istifadə edir. Birazdan ora yəqin başqa iş adamlarını da gətirməyə çalışacaq bizim torpaqlara. Yəni bu böyük bir təxribatdır. Biz bunun qarşısını necə almalıyıq? Ordu indi gedib Ruben Vardanyanı həbs edəsi və neytrallaşdırısı deyil ki. Biz alternativ olaraq diplomatiyamız fəal olmalı. Yenə də deyirəm, yenə də bu fikrimdə qalıram ki, Qarabağın Azərbaycan icmasının rəhbəri biraz fəallığını artırmalıdır. O da eyni ilə Avropa ölkələrində konferanslar və seminarlar. Düzdür, o indi həmin o millət vəkili deyək ki, Avropa Şurası toplantısına gedəm. O azdır, yəni o işin cüzi bir hissəsidir. Yəni konferans, seminar, görüşlər ki, Amerika, Avropa, hamı anlasın ki, Qarabağ, Azərbaycanda icması var və onlar geri dönmək istəyirlər. Onların haqları pozulub. İndiyənə kimi də pozulur, çünki geri qayıt işlərə tam təmin olmayıb. Düz bir kəndimizdən indi insanlarımız köçürülüb. Bu istiqamətdə fəallığa və ya digər fikrim yenə də mən o fikrimdə qalırım. Yəni, Ruben Vardanyan ermənilər üçün bir nümunə oldu. Nümunə oldu, işini gücünü atdı, gəldi Qarabağa. Ha, bizim də bir hansısa bir iş adamımız, Rusiyada o qədər iş adamlarımız var ki, bir nümunə bizdə də olsun ki, gəlsin Şuşada, Laçında bir şirkətin ofisini qursun, desin ki, mən bu hansısa bir tikinti işi ilə məşğul olmaq istəyirəm. Biznesin bir hissəsini, məsəl üçün, Laçın o cür mümbit bir rayondur, maldarlığı Sovet dövrünə yüksək səviyyədə, bal, oran balı, bəli, Azərbaycanda çox məşğul. Yəni, istənilən hansısa bir sahəni götürüb bir iş adamımız, orada iş aça bilər. Bu da bizim bir yaxşı bir nümunə. Yəni, ordu yenə deyirəm, antiterror əməliyyatı keçirə bilər, keçirəcəkdir. Amma bütün məsələləri orduya yükləmək də düzgündür. Qarabağ məsələsində 3 istiqamət işləməlidir. Ordu, diplomatiya və vətəndaş cəmiyyəti. Birinci istiqamət artıqlaması ilə işləyir, hədəflərinə də çatır. Amma digər 2 istiqamətdə fəallığını məncə artırmaya ehtiyac var.